Əslan uşaqlar, əziz dinləyicilərimiz, axşamınız xeyirli olsun, axşamın bu vədəsində. Xoş gördük sizin hər birinizi bir daha təkrar və sevginizə, etibarınıza, etiqadınıza söykənirik. Yenə deyirik ki, ovqat ovqatınızın qonağıdır. Dəyərli çox ayınız. Sağ olun, dəyərli Səhərə xanım. Salamlayıram əziz tamaşaçılarımızı. O qədər gözəl giriş verdinizsiz. Bir anlığa hiss etdim, mənə daha söhbət etməyə ehtiyac qalmadı. Bir neçə, elə o sizin çıxışınızdan bir neçə məqamı tutdum. Dediniz ki, bu gecə övqatınıza ovqat qatacağıq. Yadıma düşdü, siz şeirlə başladınız. Bir gənc şairimiz vardı, tez rəhmətə getdi. Çox heyif. Anar Həbibi. Mənim qanadım var, uçuram, Allah. Nə yaxşı yazmışam bu çiçək ömrü. Bir gecə uzundur, qısa deyil ki, ilahi, bəsimdir kəpənə ömrü. Bəzən bir saatda insan bir dünya qədər səyahət edir. Mən bir tozam, azadam göy üzündə. Ramiz Rövşən deyir. Mən düşünürəm, qarşıda gələn o bir saatimiz bir ömür qədər mətləb olacaq. Bizim üçün, tamaşaçılarımız üçün. Bugünkü düşüncələrimiz, bugünkü duyğularımız daha çox hansı istəklərin, hansı diləklərin axarındadır sizə görə, həyat adına, yaşamaq adına, valim-əlim? Demək, dəyərli Gülistan xanım buradadır. Mən danışacağım. Çünki hər kəs nəzərə alsaq ki, içindən baxır da bu pəncərədən. Şöyle, əvvəl bir görək, o könlünüzün otağı hansı rəngdə, hansı havacatdadır ki, mən də sualları ona görə tərtib edim. Əhvalım çox yaxşıdır, çox şükür. Bundan gözəl nə ola bilər ki, Azərbaycan insanının qarşısındayam və aldığım dərsi geri qaytarıram. Belə bir təbir var. Bir efirlərin birində, radio verilişlərin birində demişdim ki, adətən deyirlər ziyalı, alim cəmiyyətin marifçisidir, müəllimidir. Amma bəzən əksinədir, Səyyarə xanım. Mən düşünürəm, cəmiyyət toplum ziyalının müəllimidir. Ziyalı əvvəl dərsini alır o cəmiyyətdən. Sonra aldığı dərsi geri qaytarır onlara. Əslində, tələbəsidir cəmiyyətin. Ona görə çox qürrələnməsin ziyalı. Onlara borcludur, cəmiyyətə, insanlara borcludur. Bu gün mən ona görə həm də xoşbəxtəm ki, bu dərsi geri qaytarıram, həm də sizin kimi dəyərli insanların, dəyərli dostlarımızın xidmətindəyəm. Söhbətimiz çoxdur. Biz verilişə gəlməzdən əvvəl təbii ki, danışmışdıq, söhbət etmişdik. Belə bir mövzu razılaşmışdıq. Ədəbiyyatda yaşamaq sənəti. Yaşamaq sənəti təbiri mənim dəyərli dostum yazar İlqar Kamilindir. Onu deməliyəm mütləq insaf xatirinə silsilə seminarlar verir. Yaşamaq sənəti gözəl təbirdir. Mən nə düşündüm? İndi qeydlərimi də hazırlamışam. Ədəbiyyat ümumiyyətlə yaşamaq üçündümü? Baxın, belə bir ev qurmuşam zehnimdə. Nə demək istəyirəm, bugün nə danışmaq istəyirəm? Bir var yaşamaq həvəsi. Onun içində yemək, içmək, musiqi, əyləncə, dostlarla görüşmək, səyahət etmək. Bir də var bunların olmaması. Buna deyirlər nihilizmı, bədbinlik, intihar, ümitsizlik. Bax, mən danışmaq istədiyim budur. Ədəbiyyatın yaşamaq sənətinə, yaşamaq həvəsinə töhfələri varmı? Yoxsa ədəbiyyat nihilizm aşılayır, ümitsizlik aşılayır? Mən nihilizm ovqatı yaradan, nihilist ovqat yaradan insanlardan qaçıram. Yazılardan da, mətinlərdən də qaçıram. Çünki insan yaşamaq üçün gəlib. Onun bir neçə il bundan əvvəl radioların birində getmişlər Azərbaycanın ucqar rayonların birinin ucqar bir kəndinə. Orada toy idi. Jurnalist yaxınlaşır toyda aşbaza və deyir ki, yeməyə nə var? Aşbaz da qayıdıb deyirdi ki, indi deyirəm, kövrələcəm o səhnəni. Deyirdi ki, hər şey var yeməyə. İlahi, o qədər ləzzət elədi o, aşbazın o deməyi, o qədər həyat var idi onun içində. Hər şey var. Siz nə istəyirsiniz? O kim deyirdi ki, nə var yeməyə, deyirdi çörək və təzə. Təzə olmaya da bilərdi. Biz bir də həyatı müzakirə edəmişdik. Bax, buna deyirlər həyat, yaşamaq həvəsi. Bəzi insanlarda var, hər şey var maddiyyat. Ramiz Rövşən deyir ki, qulluğum var, qulum var, xərcləyməyə pulum var, təkcə həvəsim yoxdur.
Ölməyə güçsə, baba, təkcə həvəsim yoxdur. Bax, bax, məsələnin kökü budur, bugünkü mövzumuz da budur. Görək, ədəbiyyatda yaşamağa bir töhfə var, yoxsa bizim ədəbiyyatçılarımız elə ümitsizlikdən, qara rəngdən yazıblar? Fəlsəfə yoxsa ədəbiyyat? Hansı daha çox bu fikrin tərəfindədir? İnsan özünü alada bilirsə, xoşbəxt. Təbii ki, ədəbiyyat. Ədəbiyyat daha çox bəşəridir. Fəlsəfədə biraz quruluq var. Ədəbiyyat biraz incədir. Daha canlı və diridir. Emosionaldır. Biraz insanın o... Amma bir şey deyim. Ədəbiyyat sırf fəlsəfəsiz də deyil. İndi mən nümunələr oxuyacağım. Bayaq dedim gelişin əvvəlində. Ədəbiyyatın insan həyatına töhfəsi, konkret. Mən nümunələr oxuyacağım. Bir, baxın, Səfillər əsərini hamı oxuyub, çoxdan özü də oxuyub. İkinci səhifəsində bir cümlə var. Mən bəri başdan deyim ki, ümumiyyətlə, sizin mühazirənizi mən həmişə sevmişəm. Davam edək, buyurun. Çox sağ olun. Sizə qulaq asan həmişə özünü auditoriyada hiss edir, yəni bu gerçək. Teşəkkür edin. Müəllimliyinə nələr gəlir yəqin ki, müəllim. Sual, sonra cavab. Hətta inanırsınız ki, müəllim bu kitabı Nəsiminin nəfəsi icazı verin, bu dağa eləyəcəm. Mən tamşaçlarına diqqətinə çatırım. Doğrudan çox dəyərli kitabdır. Mütləq bunu oxumağa dəyər. Gülsün xanım mütləq şəkildə bu kitabı oxuyur. Mənim şəxsən stolistik kitabımdır. Bir gün ayrıca bu kitabı həsr eləyəcək bir verir. Nəyə deyirəm? Sual, cavab. Hətta bu kitabı oxuyanda da mən sizin səsinizlə oxuyuram bunu. O qədər siz qarşı tərəfə psixoloji təsir eləmişsiniz ki. Buyurun, buyurun, davam eləyək. Mən bu kitab barədə bir cümlə deyim. 2019-cu ildə Nəsimi ili elan edilmişdi Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən. Biz aprel ayından ilin sonuna qədər mənim dəyərli ustadım, dəyərli Telli xanım Pənah qızının rəhbərliyi ilə İrfan səması verilişini hazırladıq. Hər verilişdə mən Nəsiminin bir qəzəlini götürdüm, izah etdim. Orada xeyli Quran ayələri var, ərəb dilində məqamlar var. Nəsiminin bütün misralarında, qəzəllərində Quran ayələri var. Onun izahı ilə bərabər bir veriliş yarandı, 31 veriliş. Həmin veriliş Nəsimi Nəfəsi kitabın adında çap oldu. İnşallah Gülistan xanımı təqdim edəcəm. Və gələk səfirlərə. Səfirlərə. Səfirlərdə nə deyir? Hələn musiqimiz də bizi enerji ötürsün. Hər halda yepiskop din şəhərində bir yepiskop var. 9 il qaldıqdan sonra ilk zamanlar balaca şəhəri və balaca adamları həmişə məşğul edən bütün bu danışıqlar və dedikodular tamamilə unuduldu. Balaca şəhərin balaca adamları, ibarələrə baxın, təbirlərə baxın, din şəhərində yepiskopun dalınca danışırdılar, dedikodu edirdilər. Bu, səfirlərin bir cümləsidir, bir-iki cümləsidir, ədəbiyyat əsəridir də səfirlər. Mən demək istəyirəm ki, ədəbiyyatın həyata töhfəsi var, indi onu oxuyuram. Dedikodu edirdilər. Amma deyir, bu dedikodular indi tamamilə unudulub. Dedikodular tamamilə unudulub. İndi heç kəs onları təkrar etməyə, xatırlatmağa cürət etməzdi. Möhtəşəmdir, həyat fəlsəfəsidir. İnsanın, iki dənə şey yazmışam burada, insanın dalınca dedikodu edənlər balaca adamlar olur. Burada yazıb. Balaca şəhərin balaca adamları. Yepiskopun dalınca özdə. O yepiskop ki, Jan Valjanı insan elədi, belə deyək də, adam surətinə gətirdi onu bağışlamaqla. Bunun dalınca danışırdılar, balaca adamlar. Bu bir. İkinci məqam burada. İkinci məqam. Hüqo deyir ki, böyük dahi Hüqo, səfirlər şah əsəridir ədəbiyyatın. Deyir ki, bir müddətdən sonra unudulur gedir hər şey. Bu da insan psixologiyasının dəhşətli məqamlarından biridir. Heç nə qalmır. Ramiz Rövşən necə deyir? Bu yerləri, bu göyləri yağış yuyur, gün qurudur. Bu dünyada çox şeyləri yağış yuyur, gün qurudur. Gələn nədir, gedən nədir, bələk nədir, kəfən nədir? Bu dünya öz kefindədir. Yağış yuyur, gün qurudur. Bir müddətdən sonra hər şeyi unudulur gedir. Psixologiya dərsi veririk biz. Yəni, mən, bizi təvazükarlığa görə deyirəm biz, mən. Orada çox gözəl müasir psixologların fikirlərini tədris edirəm mən. O, Daniel Kahneman var, 2002-də iqtisadiyyat psixologiyası üzrə Nobel alıb.
11 kitabı var. Düşüncə, sürətli vasıta, Thinking Fast and Slow. Orada gözəl deyir. Deyir ki, insan, bu unutulmağa görə deyir ama, insan psixologiyası belədir. Adətən son məlumatlarına, bazasına istinad edir. Misal üçün, mən sizə bir yaxşılıq etmişəm dünən. Bugün sizdən mənim barəmdə soruşurlar. Flankes necə adamdır? Təzədə axı, dünən yaxşılıq etmişəm. Sizin mənim barəmdə yaxşı danışmaq ehtimalınız çoxdur. 90%-dən yuxarıdır. Çünki təzədir. Amma bir il üstündən keçsə, necə belə də ortabab adamdır. Belə demək ehtimalı çoxalır. Yaddaşın yapışqan azalır. Bəli, insan adətən qərar verəndə, mühakimə edəndə yaddaşının üstə olan hissəsinə istinad eləyir. Bazıya istinad eləyir. Aydındır. Onlar çox incə məqamlardır. Bəli, bəli, bəli. Bu psixologiya. İndi bu birinci məqam. Çox xahiş edirəm birində oxuyayım mümkünsə. Əlbəttə, onlar, buyurun. Nizami Gəncəvidə. Leyli Məcnunda. Nizami Gəncəvi ilindəyik. Yenə cənab prezidentin fərmanı ilə Nizami Gəncəvi ili elan edilib. Könül istərdi ki, Nizami Gəncəvinin xəmsəsi Nəsimi ilində olduğu kimi əvvəldən, axıra qədər heç olmasa bir il müddətində izah olunardı. Burada, bilirsiniz, bizdə Nizami Gəncəvi ədəbiyyat deyiləndə elə bilir ki, min il qabaqçı məsələlərdir. Yox, hep bu günümüzə aiddir. Əlbəttə, aktualın qoruyub saxlayır. Aktualdır bu məsələlər. Niyə? Çünki insan var. 5000 il bundan qabaq Misir kitabələrində şeylər tapıblar. Demək, bəy xanıma xitab edir. Sevgilisinə xitab edir. O sözlər indi də bəyin bir xanıma sevdiyi sözlərə bənziyir. İnsan 5000 il yaşayıb, amma o romantika dəyişməyib. Məsələn, varlığım, hissim, həyatım, həvəsim bir sənsən. Sən mənim ruhum üçün bir əbədi gülşənsən. Əgər gün batsa, ay tutulsa, ziyalar sönsə, yenə qəlbimdə xəyalım, mələyim nur saçacaq, taleyim yüksələcək göylərə, zülmət qasacaq. Bu 5000 il bundan qabaq da belə idi. İndi də insan ölmür axı. İnsan yaşayır da. Nə qədər insan robot deyil axı. Leyli Məcnunda Nizami Gəncəvinin bir beytini oxuyacağam indi. Ey dərd o qəmi tu rahat et deyil. Orijinaldan oxuyacağam. Demək, Məcnun Leyliyə xitab edir. İndi mən bunun aktuallığını deyəcəm bu günümüz üçün. Ey dərd o qəmi tu rahat et deyil. Həm mərhəm o, həm cərahəti deyil. Bəh, bəh. Mən orijinalı oxuyuram, bəh, bəh deyirəm. Ey sənin dərdin və qəmim mənim qəlbimin rahatlığı. Bəli. Sənin dərdin, qəmim qəlbimdədir, amma bu dərd, qəm qəlbimə rahatlıq verib. Qəribə deyir, paradoksdur. Dərddən, qəmdən adam rahatlanar. Həm mərhəm o, həm cərahəti deyil. Sənin dərdin, qəmin həm qəlbimə mərhəmdir, həm də qəlbimi yaralayır, həm yara vurur, həm mərhəmdir, hər ikisi var. Seyid Əzim necə deyir? Mənə bir dərd verər, mənə hər dərd versə, ləblərin ləlün dəva eylər. Mənə hər dərd versə, ləblərin ləlün, Rəhmətli Axan Abdullayev oxuyur. Mənə hər dərd versə, ləblərin ləlün dəva eylər, əcəb həncamədir bu. Gör, dərd kimdəndir, dəva kimdən. Həm dərd sənləndir, həm dəva sənləndir, dərman sənləndir. Bilirsiniz, indi kimsə deyə bilər ki, əşi, bu 800 il bundan qabağın romantikasıdır. Mən az qala hər gün sosial şəbəkədə oxuyuram ki, nə bilim, 650 bal yığmış bir gənc qız, nə bilim, gənc oğlan intihar elədi sevgiyə görə. Deməli, aktualdır da bu məsələ. Bəli. Aktualdır. Bu sevgi, indi siz deyə bilərsiniz ki, xanım bəy sevgisindən yazmıyor. Bu Leyli Məcnun. Səma, Asman, yox əzizim, elə xanım bəy sevgisi də, tanrı sevgisinin uzantısı da, o da safdır, o da gözəldir. Bilirsiniz niyə safdır? Çünki onun həyatla heç bir qarışacağı yoxdur. Yoxdur, tərkəmiz üzül aldı. Orada nə məntiq var, nə ağıl var, Həkülistan xanım, ürəyində xəbər verdim. Nə bir gözlənti var. Doğrudan da deyir, aşıq sənsə Nəsimidə, Gülistan xanım, hər şeyi unut, can ilə cahanı. Ortaya qoy. Amma aşıq olmadan öncə belə bir tezis var. Həyatındakı Allahları təmizlə. O tezis nəyin izahıdır? Biz elə pandemiya dövründə onunla məşğul olduq əslində. Allahları təmizlə. İlqar Kamilin sözüdür. Allahları təmizlə. Allahları təmizlə. Konsentrasiya ol bir nöqtəyə. Bu kitabda vəhdəti vücud bəhsi var. İrfan Səmasının bilverişində onu demişdik. Bir var
sən neçə nəfərə hesabat verirsən həyatında? Bir də vahid pəncərə deyilir bizdə. Bir dənə yerə konsentrasiya olursam. Psixoloji baxımından insan dağınıq olanda rahat həyat yaşaya bilər, yoxsa bir nöqtəyə bağlananda. Əlbəttə, pərakəndəri heç vaxt həmən o şeydir. Tək Allahlıq odur. Vəhdət-i vücud odur. Yəni, təkcə bir yer var, mən ona hesabat verirəm. İnsana rahatlıq verir də psixoloji baxımından. Məcazi sevgilərdə tanrı duyğusu var. Var. Məsələn? Çünki safdır. Tanrı nədir? Tanrı kimdir? Tanrı saflıqdır. Aha. Baxın, belə bir polemik olmuşdu. Aha, bəli. Yenə də... Yox, biz həqiqi demədim ki, mən məcazi deyirəm. Elə məcazi eşq deyirəm mən. Elə mən məcazi eşq deyirəm. Mən deyirəm ki, baxın, bunun misalını deyim sizə. Mən gəlirəm, Səhərə xanım, sizə bir məbləğ pul verirəm. Deyirəm ki, mənim əvəzimdə, məsələn, imkansız ailələrə yardım edin. Amma xahiş edirəm, mənim adım olmasın. Siz də bu işi görürsünüz, heç kim də bilmir ki, bu yardımı mən etmişəm. İnsanların bilməməyi, məsələnin mahiyyətini dəyişir. Dəyişmir. Allahın da xoş bir kəlam var da, sağ əlin, sol əlin verməyə. Tamamilə doğrudur. İndi bir xanım və bəy, bu efirlərin bir də demişəm bunu. Misal üçün ateistlər, heç Allahı tanımırlar. Amma duyğuları bir-birinə safdır, səmimidir. Bax, orada Allah var. Adı yoxdur. Dadı var. Dadı var, mahiyyəti var. Doğrudur. Söhbət odur. Şeir mi? Onda musiqidən əvvəl musiqini istəyirsən. Olar, buyurun, buyurun. Hazırlaşana qədər biz davam edə bilərik. Buyurun, yadda qalanlara sökənək. Bəli. Nə soxmuş dünyanın yükü? Sevgisi yük, nifrəti yük. Nə soxmuş dünyanın yükü? Sevgisi yük, nifrəti yük. Görüşəndə söhbəti yük. Ayrılanda həsrəti yük. Bir istəkan çay tök içim. Şirin olsun, acı olsun. Anam mənim anam olsun. Bacım mənim bacım olsun. Ev dikdik uçulan deyil. Bir kimsə uçuran deyil. Bəxtimiz açılan deyil. Qapımız açan olsun. Aynə güzel. Gülsün xan bir qədər sonra yenə sizi dinləyəcək. Yenə siz səsinizə, nəfəsinizə köklənəcək. Valla hər şey köhnəldən zamandır. Amma... Həm də yeniləşdirən zamandır, Mahir müəllim. Fikrimiz deyəsən, çox uzaqlara getdi. Yox, mən... Bir ucu verin, gedək. Mən əslində siz görəndə o qədər çoxu suallar, asosiasiyası yaranır beynimdə. Amma bilmirəm, davam edək. Həmişə həm çıxışlarımı, mühazirələrimi əvvəlcədən yazıram, nizamlı şəkildə. O sistemlə danışıram. Xoşbəxt adamsınız. Doğrudan sistemli yaşamaq, sistemli danışmaq. Yazmağa da vaxtınız var, planlaşdırmağa da. Bəli, bəli. Çox gözəlsiniz. Biz işimiz Gülsün xanım elə odur da, yəni oxumaq, yazmaq. Əgər o da olmasa, mən vəzifəmizi yerinə... Xoşbəxtlik məqamları çoxdur da. Siz filosoflarında bir yaxşı maraqlı fikir var, xoşbəxt olmaq istəyirsənsə, özünə həmişə dərddən bəladan uzaq elə. Yəni bu məqam... Bəli. Əsas. Demək, bayaq söhbətimiz nə deyidi, Səhərə xanım? Ədəbiyyatın həyata verdiyi töhfə, konkret. Aha, ədəbiyyatçı həyatdan təcrid olub, bir küncdə oturmayıb. Konkret bir şey yaradıb. Baxın, Amerikalı bir professor var. Amerikalı professordan danışmıram, amma stat gətirirəm tez. Bir professorun kitabını oxuyuram. Buckner Trabik, Maryland Universitetinin professorudur. Dünya ədəbiyyatının tarixini yazıb, çox dəyərli əsərdir. Orada Bibliyanı ədəbiyyat mətni kimi verib. Maraqlı yanaşmadır Bibliyanı. Mən də bu yanaşma ilə söhbətimiz ədəbiyyatda axı, müqəddəs kitabımızdan start vermək istəyirəm, Qurandan, həyatla bağlı. Demək, Ənbiya surəsinin 87-ci ayəsindədir, məşhur ayədir. Yunus Peyğəmbər küsür insanlardan. Təcrid olur, gedir uzaq bir yerə. Bu, bəyənilmir. İnsanlardan küsmək olmaz. Nə qədər insanlar, cəmiyyət, ziyalını incitsələr də, dahini incitsələr də, marifçini incitsələr də, o yenə də xidmətçi olmalıdır, küsməməlidir. Amma Yunus Peyğəmbər küsdü və aralandı, getdi. O, çox gözəl bir ayədir və sonra peşman oldu. Peşman oldu, qayıtdı. Allaha və belə dedi, ilahi səndən başqa Allah yoxdur və burada bir şey deyir, fəəncəynahu minəl qəm, onu qəmdən qutardıq, narahat idi də, qayıtdı qəmdən qutardıq, bura gedər tarixdir və sonda bir cümlə tarixin fəlsəfəsini verir, və kəzəlikə nuncil müminin, biz
inanan insanları, Tanrı'ya inanan, tapınan insanları, səmimi tapınan insanları bu cür xilas edirik bu yolla. Yəni, insan bütün dərdlərində, qəmlərində, problemlərində səmimi qəlbdən ona tapınsa, o mütləq onu xilas edəcək, ona çıxış yolu göstərəcək. Bu nağıl deyil, bu reallıqdır. Bəzən o dualar olunur, amma belə bir məqam da var da dində deyir. O dualar da etməklə yanaşı, həm də onu xoşməramlı şəkildə yola salmalısan. Əzindən biri gedir də, yola yolçuluq var, bir arxasınca su atırsan, məcaz anlandırırsan, yəni Gülistan xanım. Səhv etmirəmsə, bu yəni, kitabda var elə bir məqam. Bilmirəm, buradan oxumuşam, haradan oxumuşam. Həzrət Əldə deyir, ya Rəbbim, hansı kömək duasındadır o, mənim o günahlarımı bağışla ki, dualarımın sənə çatmasına mani olur. Bəli, bəli, bəli. Mənim o günahlarımı bağışla ki, mənim istəyələrimi həbsdə saxlayır. Bəli, bəli, bəli. Tamam, çox möhtəşəm duadır o. Bir də o siz dediyiniz cuman məsələsi. Tanrı insanın ona cumanı əsasında onunla davranır. Bu çox dəhşətli bir məqamlıyı. Sən ona necə baxırsansa, o da sənə elə baxır. Sən ona bədgümansansa, o da sənə bədgümandır. Sən ona optimist baxır. Negativ insanlar ümumiyyətlə həyatda çox problemlər yaradır bizə. Negativ insanlar, ümitsiz insanlar. Bilirsiniz, dünyanı kim qurub, yaradıb? Texnologiyanı, yaradıcılığı, nə bilim, şeiri, musiqini, kitabı. Ümitsiz insanlar, pozitiv insanlar. Ümitsiz insan durub özünə bir stəkan çay da süzmür heç. Ümitli insanlar bütün problemlərin kökün, yəni bütün problemlərə rəğmən ümidini üzməyən. Mən bir nümunədə oxumaq istəyirəm Füzulidən. Amma bir məsələ var ki, hər şey öz əksi ilə tanınır da, Gülistan xanım. Yox, indi siz deyirsiniz ki, pozitiv negatif götürün, əlinizdə qoymayın, xahiş edirəm. Yəni, qar olmasa ağın qədri bilinməz ki, gündüz olmasa gecəyə başqa cür və yaxud da tam əksi. Buyurun, buyurun, davam edək. Gülsa xanım, bildiklərinizdən siz də gətirin. Dördüncü qeydim. Biz ancaq gülümsüyürük, müəllim əlim. Təbəssüm edirik, bəli, düşünürük həm də. Gülsa xanım, bəlkə də bilir bu beyti. Aşiqəm mən bilmirəm, lakin nədir sevdayı eşq? Bəli. Yox kəmalı məncə məcnun bilsə gər, məcnun olub, bəh, bəh. Deyib, mən aşiqəm, amma sevdayı eşqi bilmirəm heç. Deyib, məncə, məcnun əgər aşiqliyinin fərqində olsaydı, heç o kamil olmazdı. Bu nə deməkdir? Bu, məşhur bir deyim var. Yaxşı insanlar. Yaxşı insan kimdir? Sual, cavab. Yaxşı insan o insandır ki, insanlara xidmət edir, vəssalam. Ən böyük, yaxşılığın ən böyük məqamına kim çatıb? Şəhidlərimiz. Niyə? Çünki canlarından keçiblər, fədakarlıq ediblər. Adam özünü səhərdən axşama qədər, bütün həyatı boyu özünü düşünüb, yaxşı adam ola bilməz. Mənim maşınım, mənim pulum, mənim işim. Belə yaşamağa nə var ki? Bu hünərdir, sən Allah. Belə yaşamaq. Sənin heç kimdən xəbərin olmasın, ancaq öz həyatım. Yaxşı insan odur ki, səhərdən axşama qədər insanlara xidmət etməyi düşünür. Yaxşı insan buna deyirlər, ali əxlaq, mədəniyyət budur, aristokratiya budur. İndi deyir ki, belə bir deyim var. Əgər yaxşı insan öz yaxşılığının fərqində olsa, o artıq yaxşı olmaqdan uzaqlaşır sanki. Yəni, yaxşılıq et. Get qabağa ye, get. Arxıya baxma ye, yaxşılıq et, get. Dönüb baxma ki, qarşılığını gözləmə. Deməli, mən yaxşılıq elədim də, burada qürur gələ bilər. Biraz təhlükəlidir bu. Yaxşılıq et və salam. Ağaç kimi də bağrını ver, başını sal aşağı. Tamamilə doğru. Deyir ki, əgər yox kəmalı məncə məcnun bilsə, gər məcnun olub. Məcnun öz məcnunluğunun fərqində olsaydı, Füzuli buyurur. Heç məcnun ola bilməzdi. Sinxiyyət qanunu. Sinxiyyət qanunu budur. Əgər iki insan qovuşursa, dostluq edirsə, bunların arasında oxşarlıq var. Sinxiyyət yəni oxşarlıq. Əs-sinxiyyəti, bəl-bəl-bəl, illətül inzimam. Xasiyyətləri tutuşur, dünya görüşləri tutuşur, mədəniyyətləri, dünyaya baxışları. Bu, belədir. Bir-birinə bənzəyən insanlar bir yerdə olmağa bacarırlar, bir yerdə qalmağa bacarırlar, bəli. Ona görə onları qınamaq olmaz. İcazı versin, mən bir məsələni deyim. Əlbəttə, Abbas Qula Bakıxanovdan 19-cu əsrin Azərbaycan fəlsəfə və ədəbiyyat səhnəsində 5 böyük mütəfəkkirindən biri Abbas Qulağa Bakıxanovdur. Bizim mütəxəssislər bunu deyir.
Abbasqulu Ağabaşxanovun adı gələndə adətən Gülüstan-ı İrəm kitabı nəzərdə tutulur. Bakının tarixi haqqında. Amma Abbasqulu Ağabaşxanovun bir möhtəşəm əsəri var. Mən çox ürəyim istəyir ki, o əsəri bir dəfə yenidən işləyim, çap eləyim kitab kimi. Həm də bunu dərsini deyim. Təhzib-i əxlaq. Əxlaqın saflaşdırılması. O qədər gözəl əsərdir. Oradan bir cümlə oxuyacağım. İnsan öz nöqsan və acizliyinin həqiqətini bildikdə qürur və təkəbbürdən vaz keçir. Və özgələrinin eyb və nöqsanları onun nəzərində böyük görünməz. Bu səbəbdən həlimliyi artar, qəzəbi azalar və qəzəbin əzabdan başqa nəticəsi olmadığını bilər. Bir növ qabusnamə kimi. Bir növ qabusnamə kimi oxumuşam. Bəli, təhsib əxlaq. Biraz o fars ərəb sözləri adcana var, biraz asanlaşdırmaq da olar. İndi psixologlar tövsiyə edirlər ki, əsəbləşməyin. Əsəbləşəndə öz qanınızı qaraldırsınız. Özünüzə ziyan vurursunuz. Heç kimə ziyan vurmursunuz. Mən 12-ci əsrin dahisi Nizami Gəncəvi və 14-cü əsrin dahisi Hafiz. Bəli. Qəzəl ustadıdır. Bəli. Deyir, Asman bari əmanət nə təvanəsi keşid, qoreyi kar benami məni divanə zədənd. Səma, Asman, göylər əmanətin yükünü daşıya bilmədi, Hafiz buyurur. Bəli. İndi eynən o Nizamidə də var. Deyir, püş atdılar, mən dəlinin bəxtinə düşdü, yəni insanın. İndi deyəcəm, bu əmanət nədir? Cəngi həftadı do millət, həmərə ozr beni. Son nə deyidən həqiqət, rəhə əfsanə zədən. 72 insan, 72 firqə var da, bölünüb deyirlər. Məsələn, İslam. Deyir, onların hamısını üzürlü bil. Niyə? Həqiqəti görmədilər, əfsanə yolu tutdular, getdilər. İndi əmanət məsələsi var da burada. Deyir, əmanəti göylər çəkə bilmədi yükünü. Mənə gəldi əmanət insana. Ta kərəmət, Nizami Gəncəvi buyurur, Sirlər xəzinəsinin əvvəlində. Ta kərəmət rahi cəhan bərgirift, poşt zəmin bari geran bərgirift. Mən bütün tərcüməçilərimizin, müəllimlərimizin, alimlərimizin qarşısında baş əyirəm, onların əllərini öpürəm. İstisnasız müəllimlərimizin. Amma bəzən tərcümələrdə bəzi yanlışlıqlar var. O cümlədən bu beytdə yanlış olub. Deyir ki, ilahi, Nizami Gəncəvi buyurur. Elə ki, kərəmin, lütfün dünyaya yayıldı. Yer kürəsi bu kərəmin, bu lütfün ağırlığını gətirə bilmədi. Bu, bir dənə Quran ayəsinə işarədir. Biz əmanəti, inna ərədnəl əmanəti ələs səmavati vəl ərf vəl cibal, biz əmanəti göylərə, yerə və dağlara verdik. Fə əbəynə ən yəhmiləha və əşfəqnə minha. Qorxdular onu götməkdən. İmtina etdilər və həmələ həli insan. İnsan bu əmanəti götürdü. Nədir bu əmanət? Bax, burada ondan danışılır. Nədir bu əmanət? Biraz burada irfana keçmişəm. O həyat fəlsəfəsində çıxmışam. Yəqin ömürdür də əmanət. Əmanət ömürdü. İnsanın Allahdan aldığı xəlifəlik, canişinlik. Candır, ömürdür, həyatdır. Xəlifətullahlıq. Ümumiyyətlə, qəbrin deyir, qəbrin fonundan, belə deyək də, fövqündən daha doğrusu, heç nə yoxdursa, həyat doğrudan da ömür yuxudan ibarət deyilmi sizə görə? Yox, biraz o, bayaq dedim ki... Baxın da, əslində biz bu dünyaya gəlirik, rizamızı alırlar ki, yaşayırıq. Yəni, bir növ, hərdən düşünürsən ki, elə bu, deyirsən, canım sıxılır, ruh bədəndə can məsələsi, cana calaqdır fikri. Yəni, bayaq fikirə qayıtıcı, nə qədər yaşayırsan, sevinirsən, sevilirsən, kədərlənirsən, qüssələnirsən. Yəni, həyatın bütün dadı ilə yaşaya-yaşaya, mənəvi, maddi alırsan, o həzləri duyursan, amma yenə də bir fikir gəlir də sonra. İndi mən sizə deyim də, çox gözəl, qəşək dediniz. Bunda biraz pessimizm var, icazənizdə mən deyim. Qətiyyəm, mən aktivistə həmşəyə. Üzr istəyirəm, Səyyar xanım, çox üzr istəyirəm. İndi mən sizə bir söz deyim. Bayaq şeir deyiniz, o şeirə gətirin məsələni. Həyat heç kim nöqsansız deyil ki. İnsan varsa, nöqsan da var. Yol varsa, yoldan azmaq da var. Yoldan sapmaq da var. Biz məsum deyilik. Ramiz Öşən necə deyir? Daha çoxları ilə aram sərinlər. Çoxları boyuma sevinməz daha. 23 yaşımda məni sevənlər, 33 yaşımda sevinməz daha. Mən axı nə çöləm, nə yol, nə küçə. Mən axı hamının ola bilmərəm. Məni sevənlərdən ötürü ölüncə 23 yaşımda qala bilmərəm. İçimin çöl...
On demək istəyirəm. İçimin çölümün yuyulur pası, sətirlər göyərir bu ağvaraqda. Nə çoxmuş ürəklərin arası, nə yaxşı ölmədim bu aralıqda. Sözlər ürəyimdən əlmə yetdi, yol başladım getməyə. Sözlər ürəyimdən həyata başladım, iş gördüm, yol getdim, nə bilim, sənət yaratdım. Hər halda, yaradıcılıq yaratdım. Sözlər ürəyimdən əlmə yetdi, biraz da soluqdu, soldu, nə olar? Biraz da şaxlığı, şuxluğu itdi. Heç kəs qınamasın, yoldu, nə olar, ilahi? Qocalıq buymuş deməli, dostlardan səssizcə qırılır adam, ömür bir bulanıq suymuş deməli, ömür azaldıqca durulur adam. Bu dünya bir qaynar qazanmış demə, söndürməz odunu nə qar, nə yağış, dünya ilə dalaşmaq asanmış demə. Dünya ilə barışmamış. Bir balaca vaxtın axır dəqiqələrinə yavaş-yavaş yaxınlaşırıq deyirlər. Gözüm sataşdı deyir, ana sevgisinə, ata gücünə, Ramiz bəlin deyir, havayı aldığın ömrü baha sat, Gülistan xanım, aldanma heç kimə satma, heç kəsə. Satsan öz ömrünü, sən Allaha sat. Doğrudan da... Nəsin nəfəsində gətmişdim, günlər yarpaq kimi qopmur ömürdən, Ramiz Röşən deyir. Günlər yarpaq kimi qopmur ömürdən, qopur diş kimi, dırnaq kimi. Hər kesən gündən iz qalır, üzümdə çırmaq kimi. Çətini yaşamaqdır. Ölmək nədir ki, heç nə? Son dəfə nəfəsini çəkib içinə, bir dərin suya baş vurmaq kimi. Belişin əvvəlində dedim, yaşamağı bacaranlar intihar etmir. Yaşamağı bacaranlar xoşbəxt olurlar həm də. Fədakarlıq edə bilənlər xoşbəxt olurlar. Özündən keçə bilənlər xoşbəxt olurlar. Qurban bayramının fəlsəfəsi haqqında bir cümlə deyim. Qurban bayramı İbrahim Peyğəmbərin həyatının təntənəsidir. Fədakarlığın möhtəşəm anıdır. Tanrı qarşısında hər şeyindən keçir, ən əziz varlığından keçir. Bu bir nümunədir. Xristiyan sxolastikasında bunu nümunə göstərirlər ki, din ağla zidd ola bilər. Amma biz bununla razılaşmırıq. Bu sadəcə bir imtihan idi. Din ağla zidd ola bilməz heç vaxt. Bu bir nümunə idi İbrahim Peyğəmbərə. Bu bir imtihan idi. İmtihan idi. İbrahim Peyğəmbəri ta Allah imtihana çəkirdi. O heç vaxt o baş tuta bilməyəcəkdi. İmanı yoxlamaq üçün. Tamamilə doğrudur. Ona görə, indi verilişin sonuna deyəsən yaxınlaşırıq, səhv etmirəmsə, yenə də o ayrılıq şeiri yadıma düşür. Nə çoxmuş dünyanın yükü, sevgisi yük, nifrəti yük, görüşəndə söhbəti yük, ayrılanda həsrəti yük. Görüşəndə bir yük var, ayrılanda başqa bir yük var. Amma bugünkü verilişin öz tərəfindən deyirəm. Amma arzu edək ki, gəlin, beynimizin yükü ağır gəlsə də olar, beynimizin yükü ağır gəlməsin. Həyat, yəni, bilirsiniz necədir, həyata asan baxmaq lazım deyə, çətinləşdirmək lazım deyil. Əlbəttə. İnsan həyata xoşbəxt olmaq üçün gəlib, intihar etmək üçün yox. Doğrudur, yaşamaq üçün qoyun səbəblərimi çox olsun.